Rəhsə qurban, çox sağ ol, mənə də ova gətirmiş. Rəhs, burada quş olur. Yox, məndən başqa rəhs, quş olur bura, səhə qurban. Rəhs, rəhs, quş. Rəhs. Quşu gözündən bura, səhə qurban. Göz dedim, Allah haqqınızı, göz. Rəhs deyildi, rəhs. Aferin mənə rəhsmə. Rəhs, hiç gətirməmişik, bəs onu kim gətirəcək? Nə? Doğru rəhs, mən buradayım da, itiniriz, bu dəqiqə.